Asıl şolan hərbi qənimətlər parkı təkcə dağıdıcı silahların, bir vaxtlar keçilməz sayılan istehkamların deyil, ilk növbədə torpağın üstündə yox, altında rahat yaşayan erməniçiliyin şəkildir. Bunu Milli Məclisin bu günkü iclasında deputat Zahid Orush dedi. O bildirdi ki, hərbi qənimətlər parkını ziyarət edəcək milyonlarla Azərbaycanlı üçün düşmən ordusunun həqiqi simasının yeni adı 8 Noyabr prospektidir. 30 il ərzində Qaraqay və ətraf ərazilər özü boyda qənimətlər parkı idi. Lakin düşmən o əraziləri özü üçün məzarlığa çevirdi. Müstəqil Azərbaycan dövlətinin son 100 illik tarixində ilk dəfə, o cümlədən keçmiş Sovet ölkələri çərçivəsində qələbiyyət və qənimət qənimətlər meydanı olan bir neçə ölkədən biriyik. Hərbi qənimətlər parkı olan London, Viyana, Paris isə 200 100 il əvvəlki tarixin irsini daşıyır. Faşist faşizm üzərində qələbədə olduğu kimi 21-ci əsrdə Erməni əskəri texnikası ilə bircə təslim olmuşdu. O park Milyonlarla insanımız üçün qalb rahatlığı yeridir. Çünki 23 min şəhidimizin qisasının alındığı Erməni məzarlığıdır. Qalıb ordumuzun birgə silahları ilə yaratdığı əsərdir. Ən yaxşı hərbi məktəbdir, institutdur, nəhayət ant yeridir. Çünki o texnika texnologiyaları hərbi müdavimlər, gələcəyin generaları gəlib gerçək dərslər kimi öyrənəcəklər. 44 gündə hər an döyüş meydanlarının gözlədiyimiz xəbərlərin özü gəlib paytaxtımıza. O meydana gətirilməyən düşmən silahının öz başına endirildiyi digər qənimətlər də var. Bu təkcə iqtisadi qazanç deyil, həm də həyatını itirə biləcək minlərlə insanımızın qorunması deməkdir. Ali başkomandan qarşısında çıxış edən xüsusi təyinatlar qəhrəmanlıqla döyüşdikləri kimi həm də parlaq və təsirli nitq söylədilər. Natiqlik bacarıqlarını da göstərdilər. Heç bir partiya hərəkət qrup belə yüksək nüfuza malik deyil. Ona görə yox ki silahları yoxdur. Ona görə ki bütün millətimizin vahidliyini cənab prezidentdən sonra təmsil edən yeganə gücdür. Bəli, ordumuz siyasətdən kənardır. Lakin qalıb general və əskərlərimiz dövlətimizə təkcə silahla deyil, həm də hökumətdə, parlamentdə, icra hakimiyyəti orqanlarında dürüstlükləri, cəsarətləri və vətənpərvərlikləri ilə xidmət edəcəklər. Vaxtilə Atatürkün cümhuriyyət qurandan sonra ən böyük silahdaşları ordunun özü olmuşdu. İndi də Yulam Əliyevləng güclü partiyası milyonlarla insanımızın, o cümlədən heç bir siyasi qüvvənin fərq qoymadığı şanlı ordumuzdur. Erməni silahlı qüvvələrinin isə cəmi 44 günlük canı varmış.